müxaliflere. Çoxsu ilandır dədə, amma bizim iktidar zırna çalandır dədə. Gör nə qədər kimsədən şöhrət ilə şan gedib. Gör nə qədər av ilə zırnaya qurban gedib. Gör nə qədər qan axıb, gör nə qədər can gedib. Söylədiyim düz deyil, yoxsa yalandır dədə. Köhnə xəsiz məmuri, zurna çalandır dədə. Bizdə talış ləzgi türk, köhnə yeraz dərdə var. Partiyadan pul tutan, partiya bazlar da var. Buyluğa təzim edən bir sıra qazlar da var. Əldə filəydür dədə, beldə palandır dədə. Orda da lap çoxları, zurna çalandır dədə. Səndəki haq-haq deyib, eşq oduna yanma çox. Azca danış, azca qan, qorxuludur, qanma çox. Dindar olursansa ol, mollaya aldanma çox. Haqqı deyib, haq yiyən, molla filandır dədə. Molla da var əvvəli, zurna çalandır dədə. Xalq da dilin, lal gözün, kör qulağın kar bilir. Amma elə hamısı xalqı günahkar bilir. Sizlərə yavr olmağı xalq özünə ar bilir. Bircə dənə eybi var, səbri çalandır dədə, xalqda da üçdən biri, zurna çalandır dədə. Bəs nə edim alverə, bavşı qatan ölkədə, görünüşü əlvan olan xalqı batan ölkədə, gör neçə ildir bizim bəxti yatan ölkədə, təzə siyasət dükə, köhnə qılandır dədə, çox yalağı, yaltağı, zurna çalandır dədə. İndi papağdan keçib, qoy başıva bir qapaq, şairi var bəkkədən, düş dalinə keç qabaq, get o şehir xaniyə, orada olur təmtəraq, baxma cinən Tofiqə, dalda qalandır dədə. Gec ucalandırsa da, tez qocalandır dədə. Kim desə haq şairi, əyri deyir, düz demir, bil ki onlar hamısı zurna çalandır dədə.